Hər zaman öz xalqını aldadan Nikol Paşinyanın bu dəfəki yalanını Türkiyə mediası ifşa edib. Bir neçə gün öncə Ermənistandakı 4 ədəd Su-30 qırıcısının Rusiya tərəfindən Ukrayna cəbhəsinə göndərilməsi haqda məlumat yayıldı. Amma rəsmi Yerevan nədəsə bu xəbəri təkzib etdi. Haber Global isə kəşfiyyat məlumatları əsasında əldə etdiyi konkret faktlarla Paşinyanın bütün planlarını alt-üst edib. Məlumata görə Su-30 qırıcılarının Rusiyaya göndərilmədiyini sübut etməyə çalışan Ermənistan maraqlı üsul aylatıb. Suriyadan Rusiyaya məxsus 4 ədəd Su-30 qırıcıları təcili olaraq Ermənistana göndərilib. Daha sonra başnazir səviyyəsində tələm-tələsik həmin qırıcılar qərb ölkələrinin hərbi ataşələrinə nümayiş etdirilib. Politoloqların fikrincə Paşinyanı buna məcbur edən səbəb, Qərbin qəzəbindən özünü sığortalamaq olub. Ermənistan hakimiyyəti atdığı addımı arxasında dayana bilmədi. Eyni zamanda atdığı addımla nə qədər böyük səhvə yol verdiyini və havadarlarının bu günə qədər Ermənistanın arxasında dayanan və Cənubi Qafqazda baş verən proseslərdə Ermənistana daim dəstək verən havadarlarının, qərb dövlətlərinin maraqlarına hansı ciddi zərbə vurduğunu artıq anlamış oldu. Mən hesab edirəm ki, baş verən hadisələr erməni mahiyyətini, erməni kimliyini bir daha açıb ortaya qoydu. Eyni zamanda Paşinyan və onun komandasının nə qədər səriştəsiz və cəsarətsiz bir komanda olduğunu, bir hakimiyyət olduğunu bir daha açıb nümayiş elətdirmiş oldu. Qərbin gözündə yaxşı görünməyə çalışan Paşinyan bu dəfə rəsmi Moskvanı qəzəbləndirib. Məlumata görə Rusiya bunu Paşinyanın qərb qarşısında hesabat vermək və özünü Ukraynadakı müharibədən nümayişkərcasına uzaq tutmaq cəhdi kimi qiymətləndirib. Siyasi şərhçilərin fikrincə, rəsmi Yerevan bu hərəkəti ilə hazırda çox çıxılmaz bir vəziyyətdə qalıb. Bu isə Paşinyan üçün sonun başlanğıcı deməkdir. Ermənistan xarici siyasət strategiyasında çox böyük səhvlər vaxtaşırı buraxsa da hazırki dövrdə düşünürəm ki, bağışlanılmaz addımlar atır və fundamental məsələlərdə böyük səhvlər buraxır və bu xüsusda məhz rəsmi Bakının yürütdüyü uğurlu siyasət özünü bir daha da göstərir və hər şeyin ölçülüb biçilməsi, pragmatik siyasətin yürüdülməsi, eləcə də uzaq görən addımların atılması da bunu göstərir ki, Azərbaycanın regionda yürütdüyü siyasətin alternativi yoxdur. Qeyd edək ki, Türkiyə kəşfiyyatına məlum olan mövcud faktlar NATO ölkələrinin xüsusi orqanlarına da məlumdur. Bu isə o deməkdir ki, Paşinyan heç bir halda öz səhvini örtbastır edə bilməyəcək. Bu isə Ağ Evin 2023-cü il üçün Ermənistana ayıracağı maliyyə yardımının ya azalacağına, ya da bir dəfəlik dayanacağına işarədir. Bu da onsuz da bərbad vəziyyətdə olan bir ölkənin bir dəfəlik çöküşü deməkdir.